Zubir, Zubir, tehlike var. Zubir, Zubir, geçti Zubir, kapçı. Kapçı. Hücumumuz devam edecek. Zubir yine topladı. Zubir belki indi. Kadi'ye geldi. Kadi, Kadi yine kapçı. Şeydayev ayağı sürüştü tersi. Arda arda. Zerbeler kapı istikametli ama alınmadı. Zubir ardınca Kadi. Bakırıq bir daha. Zubir necə çəkdi topu ama kapçı Dibuş. Ardınca yine kapçı Kadi'nin zərbəsi. İki zərbə təəssüf ki, heç birində top kapıdan keçmədi. İkinci gola ihtiyacımız var. Top meydandan çıxır. Rəqib gərginliyi içindədir. Bu dəqiqdir. Bu cür yersiz top ikiləri təbii ki, rəqib düşərgəsindəki bir gərginliyə də bir işarədir. Zubir. Zubir. Yenə Zubir. Özü getdi. Qapıya zərbəsi. Yumuşaq alandı bir qədər. Dənəş Dibuş topu götürür. Bir daha baxırıq. Ertəfin təkrarına. Və hakim birinci hissənin başa çatdığını bildirir, hörmətli tamaşaçılar. Beləliklə Ferencvaros